Rusiyada koronavirusa yoluxmanın pik həddi gələn həftəyə gözlənilir. Kəskin respirator virus infeksiyalarına, yoluxma normalarına əsasən demək olar ki, təqribən bundan 10-12 həftə sonra epidemiyanın sonu çatacaq. Bu barədə Rusiya Federal Biomedical Agentliyinin baş infeksionisti Vladimir Nikfonov Rusiyanın birinci kanalında yayımlanan Doc Talk programının efirində proqnoz verib. Yayda sona çatması mütləqdir, deyə həkim yekunlaşdırıb. Lakin Rusiya Səhiyyə Nazirliyinin baş infeksionisti Yelena Malinkova koronavirusun fərdi yayılmalarının yayda da qeydə alınacağına dair fikirlərini bildirib. Son məlumata görə Rusiyada 2777 koronavirus infeksiyası qeydə alınıb. Ölənlər 24 nəfər təşkil edir. 190 nəfər isə sağalıb.